Bakıda və Abşeron yarımadasında oktyabrın 11-də hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi, gündüz havanın arabir tutulacağı gözlənilir. Havanın temperaturu gecə 17-19, gündüz 22-24 dərəcə, Bakıda gecə 17-19, gündüz 22-24 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında sabah hava əsasən yağmursuz olacaq, lakin gündüz bəzi şimal və şərq rayonlarında şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə arabir duman olacaq. Mülayim qərb küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 14-18, gündüz 24-29 dərəcə isti olacaq.